İndi isə sizə daha bir igiddən danışacağıq. Cavid Hüseynov bu igid yaralı halda 6 saat düşmənlə vuruşan 13 ermənini məhv edərək tabor komandirini mühasirədən xilas edən cəngavərdir. Cavid Qubadlı istiqamətində gedən döyüşlərdə düşmənə qan udduraraq şəhidlik zirvəsini fəth edib. Cavid Hüseynov, birinci Qarabağ müharibəsi ərəfəsində dünyaya göz açıb, vətən müharibəmizin qəhrəmanına çevrilən gizirimiz. Körpəliyindən vətən sevgisi, vətənpərvərlik duyğusu ilə böyümüşdü Cavid. Hələ 6 yaşı vardı. Xocalı faciəsinə ilk reaksiyasını verəndə, atasından eşitdiyi müharibəni, xalqımızın başına gətirilənləri dinlədikcə, bir böyük kimi, bir igid kimi yumruğunu sıxıb, vaxt gələcək bu ağrı acının qisasını alacağım deyə gəlmişdi bu günlərə. Elə bunun nəticəsidir ki, 2012-ci ildə yollandığı hərbi xidmətdən bir daha qopa bilmədi. Mübariz İbrahimovu özünə ideal seçərək bu yolda addımladı. Cavidin 1993-cü ilin 12 dekabrında başlayan həyat hekayəsi oktyabrın 28-də şəhidlik zirvəsi ilə sona çatdı. Gələcək nəsillərə bütün vətən verəcəyik. Onlar əziyyət çəkməyəcək, gələcək uşaqlar. Bunun amalı buydu, əqidəsi buydu. Yedi, erməyən kim mənim gülləsi bana izd eləməz. İlə güvənirdi bədəninə, sağlamlığına. Ayağından yara alıbdı. O vəziyyətdə, fəhra şəraitində özü yarasını sarıyıb, döyüşə davam edirdi. Sentyabrın 19-u idi səfirlənmirəmsə. Formada evimizə gəl. Dedi ata, formada icazə verirlər gəzməyə. Mən dedi, formayı sağa göstərmək üçün formadacağım. 27 illik ömür kitabının 8 ilinə vətən sevgisindən, qəhrəmanlığından yazan Cavid uşaqlığında verdiyi sözü tutdu. Xalqımızın başına gətirilənlərin qisasını döyüş meydanında düşməndən aldı. Yaralı halda 6 saat düşmənlə üz-üzə döyüşdü, 13 ermənini öldürərək yaralı tabor komandirini mühasirədən xilas etdi. Cavid sıradan bir Azərbaycan vətəndaşı olmayıb. Cavid həqiqətən layiq olduğu bir mərtəbəyə çatdı. Hər insana qismət olmadığı şərəfli ölüm nəsib oldu. Hər bir adama nəsib olmayan cənab generalımızın qolunda taxılan bax bu saatı mənim şəhid qardaşımın milli qəhrəman Polad Həşimov öz qoluna çıxarır, öz qoluna, Cavidin qoluna taxır. Bu hər adama nəsib olmur. Cavid Hüseynov xarici ölkələrdə də Azərbaycan adını ucaldıb. Bir çox hərbi yarışlarda iştirak edib. Belarusiyada keçirilən snayper yarışında isə 21 ölkə arasında ikinci yeri tutaraq bayrağımızı zirvələrə qaldırıb. Oktyabrın 28-də isə o şəhidliyi ilə üçrəngli ay ulduzlu bayrağımızı Qarabağ torpaqlarında zirvələrə qaldırdı. Şücaəti ilə adını qəhrəmanlıq salnaməsinə həkk etdi. Aynur Etibar qızı, Anar Sərvaz, ATV Xəbər.